Salam, əziz balıqçılar, balıq həvəskarları. Hamınızı salamlayıram. Sizinlə mən Samir Əfəndi və Sabit qardaşım, Sabit Hüseynov. Neçə vaxt Sabit bizim kanalda görünmürdü işlərlə əlaqədar. Yəni gələ bilmirdi də, yəni balığa çıxmırdı. Neçə gün dedim ona, dedim işimiz alın var, nəsə çıxmır. Amma ürəyi fərqliydi. Axır ki Sabit qardaşımı gətirdim bir dənə hara? İzləyicilərin xahişi ilə Qanlı Gölə. Qanlı Gölə, hə. Düzdür, burada dəyişiklik çox olub. Yəni, əvvəlki kimi də, əvvəl, mən sabah bura indi asfalt yoldur. Biz bu asfalt yolu... Yaxşılığa doğru dəyişik. Hə, amma yaxşılığa doğru dəyişik. Bəli, maşın saxlayırsan, bu bura asfalt yoldur. Dərinləşik, əvvəlki ilişən yerlər yoxdur. Nə şey, bura zatlar ilişirdik. Çox əvvəla, düzdür, yığılıb biraz göl, amma balıq var. Yəni tutmuşuq balıq. Uğurlu oldu. Hə, uğurludur. Bax indi biz indi yığışmışıq evə gedirik. Prosta özüm asılışın indi elədim ki, yəni tuta bilməsəydi heç atmayacağam. Onun nəyə şey var ki. Yəni maraqlı olduğuna görə atıram. İnşallah, inşallah YouTube-da izləyin bizi. Bəli. İnşallah balıq tutmuşuq. Sabit qardaşı yaxşı tutub məndə. Sabit qardaşım əvvəl-əvvəl biraz ləngidi, sonra bir dənə razqam götürüb getdi. Bunun xasiyyətidir. İndi inşallah Ramazan kişi də bizi çağırıb Salyana, onu bura salamlayıram. O bizim axsaqqalımızdır. İnşallah, ha, indi gələn həftələrdə, ha, hansı həftənin axırı vaxtımız olur inşallah. Planlaşdırıb əvvəlcədən gələcəyi orad. Talih deyəmiz olacaq bizim. Talih, Sabit, mən. Onun üçün izləyicilər nə eləməlidir? Abunə olmalıdırlar, izləməlidirlər bizi. Videolara baxmalıdırlar, like verməlidirlər, xoşlarına gəlsə. Zınqrov içərisində basın ki, orada. Bəli, orada video atan kimi axı biz sesimiz gəlir ki, gəldi video. Şükür Allaha. Bizimizə şükür, Allah bərəkət etsin. Allah hamınızı olsun, yetirsin, hamıya qismət eləsin bilən çoxlardan inşallah. Sabit yayın ki, bundan sonra sən rüzgün girərsən da, yəni rüzgün vaxt tapıb inşallah. Demirəm də hər dəfə, yəni indi arada bir gedmək lazımdır ki, həm özün də Beyin nasılsa bütün günü iş yüzə onu alınmır axı. Qardaşlar, izləyən qardaşlar bilir də, balıqçılar izləyir. Aysın. Bunun misli yox. Bəli, bəli, misli yox. Valla, bunu izah İnşallah, ha. Bəli, bəli. Gözəl bir şey. İnşallah izləyin, yaxşı olacaq. Sağ ol. Ha. Qardaşlar, deməli, gəldik belə Qanlı Göldə, demək bütün ərazini doldurublar. Məndə də vurur. Ha, belə bir yer tapdıq qamışların arasında. Ha. Yəni, bir dənə balıq çıxarmışam. Karaysi. Yəni, qıraqlara bütün doldurublar. Göl demək olar ki, yığılıb, papalıca qalıb. Yəni, biz əvvəl oturduğumuz yerdə heç biri yoxdur. İndi də oturmuş bir dənəsini çıxartdım. Hələ kameranı quraşdırmamışdım deyənə çəkənmədim. İndi də inşallah bundan sonra nə tutsaq, sabit qarşımda oturub yanında. Yəni, atmış yığılıb çıxalarımızı atmışıq. Görək, indi nə olur? İnşallah. Maraqlı çəkiliş olsa, nə olsa, yəni maraqlı balıqlar tutsa, yaxşı olsa inşallah hamısını çəkib atadan baxarsınız inşallah, izləyin bizi kanalda abunə olmağı unutmayın like eləyin, xoşunuza gəlsə gəl qarışdır bir dənəsində iliştirmişəm deyəsən, ya Allah bu ikincidir gəldi, bu da ikinci balıqımız Buranın balıqları həmişə iri-iri olur, özdə yağlı olur da balıq. Biz həmişə buranı tuturduq, neçə il bundan qalaq. Çopaşdı, burada biz neçə il olur hesabı gəlmək bura? Bir iki il, hə? Hə, üç-dörd il var yana gəlmək bura. Belə neçə qarışlar çıxır, biz dör. Yenə də vurur ikimizə də. Ya Allah, görək, nədir bu? Buradan, İşmişəm ki, bu il deyil, bəlkə göz sazan tutublar, amma valla inanmıram, adam inanmağa gəlmir. İndi o qədər yalansar Bakı yalandan deyirlər də, amma Karas, aha, sabit qarşımda deyirsən, birini çıxardır. Ya Allah, ay Allah, ay Allah, ay Allah. Sabit, ya, göstər şuralara, ay Allah. Dalı gəlsin, qarır. Dalı gəlsin. Sıfırdan da sənə İnşallah Allah getirir. Vurur və aparır deyirsən. Görək, ya Allah, bax, bax.
batırır. Deyirsən üstündə bir yanda. Allah gəlir. Bu biraz iridir robuslarından. Bu da mənim üçüncü balam. Ya Allah. Dalı gəlsin. Qarşımız deyəsən birini iliştirib gətirir. Ya Allah. Hoppa. Hay Allah. Hay Allah. Hay Allah. Yox, şükür Allaha var. Balıq yəni gəlir. Görək. Batırmışı gəlsin. Məndə bir dənə vurur, qardaş. Batırdı, çıxartdı bir dənə yaxşı. Qardaşlar, o orada deyirsiniz ki, bəs buruşları çəkin. Valla şəraiti uyğun deyil. Görürsən, elə olur ki, alınmır da, yəni qoyub burada kameranı qoyamam gibi. Mən deyir, yerdə oturmuşam ki, düz ayağımın qabağı sudur. Ştativ qoysun, dəyək çəkib şəcəsin. Ştativ qoysam, bir dənə tərpəndin, dəyilib, söv, getdi hamısı. Kamera, telefon, hamısı getdi suya. Ona yerdə adam risk eləmir. Amma beləncə uzadan mənim düşür düşmür, amma beləncə, ay, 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 çıxdı ağzımdan. Mən indi mənim daha burada düşür düşmür, uzaqdan mı deyəsən düşmür. Yəni üzülü sayında da nəni. İnşallah gələcəkdə bir yaxşı yerlər olsa rahat yer. Orada çəkəcəm. Söz verirəm sizə. Qarışıqdan aparırıq və üstündə də deyəsən. Ha. Səs salma da. Şok buldum hadi yürü. Kamera çəkir. Vura vura. Ha, balıq da üstündədir. Ya Allah. Aleykum salam. Sağ ol. Hay Allah. Hay Allah sağ ol. Ha, balıq gəlsin. Ya Allah. Vurur mu? Ha. Məndə də başları vurmağa. Görə indi hansımıza çıxaca birinci. Yanımıza da balıqçılar gəldilər. Allah hamın balığını yetirsin. Bizi də olsun da. Nə oldu sabit? Aha. O deyəsən üstündə deyə sabit. Ha? Fıradar oru. Qamışı ilişim, onu saparam burada. İnşallah indi mən də görək, az-az vura görək. Ya Allah. Qardaşlar, kanala abunə olmağı unutmayın. Kim abunə olmayıbsa olsun. Sonra video baxın. Yaxşı çəkilişlər olacaq bundan sonra inşallah. İndi fikrimiz var, Allah qoysa gələn həftələrdə Şukaya gidək. Görək, nə olur. Sabit qardaşımızın atası bizi dəvət edir Şuk olduğuna. Allah onu zaman sayısın. Görək, inşallah alınsa gedərik sabit. Sabitlə. Aqsaqqal yanımızda olsa biz inşallah yaxşı bağlatarıq. Əsas olur ki, aqsaqqalın xeyir duası olsun. Nəsə olur? İnşallah gələcəkdə yaxşı oğlanımız olacaq. Video baxın, bəyənsəz like edin. Şərhlərdə nə sualınız var yazın, bildiyinlərimi yəni cavablandıracam inşallah. Deyəsən üstündə də qardaşlar gəlin. Kamera kəllə vurdu ya. Ya.
Ard qarşıda bir dənə yaxşı vuruş var, görəyim ya Allah. Rusun da tabi sabit olun. Üstündə reç satda bir yaxı tapmaydı. Ay su. Özüm. Ay Allah. Ay Allah. Ay Allah. Ay Allah. Hoşum tuturuq da. Ay Allah. Oh. Ay Allah. Bu uca iridir sabit ha. Bu uca iridir. Bu başqa məsələdir. Göstər bir dənə kameraya. Kamera çəkir. Ay Allah. Ay Allah. Sür sür sür. Ay Allah. Yavaş vurur. Görüş. Yaxşı iki dəfə vurdu. Sonra dayandı. Hoppa, üstündədir. Çox iri deyil amma, min bərəkət. Qalabada gəlir uşaqlar. Əladır. Qəşəng də olması, qəşəng. Ağzı dırıldı. Zatıldı düştü yere. Yine de balıktı. Yakışır. Aha. Balıkları vurdu. Hay Allah. Kalmadan sıkışalar. Sabitleri düştü. Taşıranlandı. Hay Allah. Bu da biri. Kanala like etmeyi unutmayın, abone olun. Allah bu ne lan şu? Niye bir ağaç çıktı bak baş? Diyorum da iridi. Allah. Uru iridir, yaxşıdır. Aparırız abi. Aa, yaxşı kaldırırız abi. Kaldırır. Yok, momentine çekil. Koy 100% olsun. Qabıqdır. Hələ
didiştirirdi. Aha, fısıyo, dert üstünde. Aparır, sarı şutu var. Oyda. Ne oldu, senin rızık takmış mı? Talih vafşı iki kəmrə kimi dertir, o heç. Oldu mu? Talih'e buradan salamlar. Talih'e buradan salamlar. Talih'in işi var idi, gələn vədi. Həm də o buranı o qədər bəyənmir o əvvəlki vaxtların. Dənizə vuracaq özü. Amma indi bura çox gözəl olur. Yəni indi gəlsə, xoş deyil. Hə, mən səhədim də o, bir yaxkəri çəkərdim o. Rüfsat desin, gidi getdi, hə? Bir xo belə aparır, deyil mən səhədim çəkir, onca gəl çəkərsən. Nəsə gördün, çörə yoxdur. Aha, qarışdı, bir nəsə aparırdı və üstündədir. Üstündədir. Da bağlamamız. Dalmadan çıxadır, ha. Allah, bugün bizim... Allahın yağızı gəldi bugün bizə. Sabitlə gəldiyimə görə ruhumuzu getirdi. Yan yörəmiz heç nə tam. Baxın görün nə qədər adamlar var burada yanımızda. Aa, millət doludur. Sabit azıq qabağa əyil bir dənə. Nə var? Bəlkə də bir 15 nəfər var bir anda. Heç kim də tutamır. Yəni bir yaxdan baxırıq uşaqlara. Bir iki nəfər. Qarışsın. Gənə vurur, ha. Gənə vurur, görər. Ya Allah. Oraya elə yaxşı yer çay sabit. Düz atarım qamışın dibinə, ha. Atan kimi də vurur naxadın. Elə bir ki, toçka var da qarış. Toçka var, ha. Gələk onu. Yaxşı durmuş, gələk onu çıxararım. Neyse, gələk indi gənə başa çıxardım. Əgər oradadırsa. Ha, orada tutturur. Ya Allah. Çörək yenə düşməsin üstündən. Çörək elə taxırıq ki, qarışlar, laf belə, yəni belə yüngül sıxırıb, bıraxıram, süp. Çünki yəni, balıq onu yaxşı, ona yaxşı gəlirdi, yəni əzməyəsən gəlir. Çörək xəmir kimi eləməyəsən. Burada elədir. Burada həmişə biz elətirmiş. Bu da biri. Əla. Dala yaz. Aha. Vurur. Üstündə olmalıdır. Burada bir dənə. Vuruyorsun da. Ooo. Dalmadan çıxdı ki. Ooo, bu bir yükədi. Baxın. Dala gəlsin. Kırdalar da, ha? Evet. Sen şurada görürüm de kameradan. Ekranı görürüm, ha. Tertemiz. Allah atalım bak. Bu çok oldu. Bastırdı. Hı? Burada neyse değermiş, yüzde kalmış. Derme atmışam, bunu bastırdı. Ben değilim de, oradan neyse üstüne düşürmüş. Qamışın bəlkə üstə düşmüş. Hay Allah. Qaldı, qaldı yavaşda çıxacaq. Ay. Ox. Hay Allah. Özü iri deyir. Ha, Quran qarası elədir də, vəbşə. Ha, çıxırsan su yorulur. Amma löşbatanda diyan var, dağ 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 dağ. Ha, yerlər gəlir, ha. Ayla.
Yani Allah öyle et. Kalır. Olsun. Oh, bereket. Bereket. Çıxanda inşallah hamısı göstərərik balıqları. Məndə hamısı eşitdi. Aha. Sabir qarış birini çıxardır. Qoyma, qoyma, qoyma. Olsun. Əla, çıx. Dodağı dırdırıldı, çıx deyirsən, hə, sabit deyirsən. Sabit, sən deyirsən, o setkalı dolmamış çıxıb yemirsən burda. Tək Allah, şeydir, 3-4 ilin harbını çıxsan, hə, sabit? Təcələrəm var. Allah qəlb etsin, sönən inşallah, yaxşı olar. Sən həmişə beləsən də, yanındakı tutur, sonra nətdə razqom götürür, yəni onu keçib yersən. Sen de bu ne hasretinden başlasın burada. Allah getirsin. Periyot verdim. Şahat atlattım. Ondan sonra başlandı. Ya Allah. Vali. Cazı ver sen. Vay, şimdi ol. Şimdi ol. Tut. Ha, sabit. Bu da bizim bugünkü balığımızın yekunu. Ha, sabit. Ha. Gide darus saldırı birdi. Her saat 6 evdən çıxmışıq, elə bil. Səhər 6 evdən çıxmışıq. 7 dünyası burada elə, hazırda 7 yanıq. Yəni 7-dən buradayıq, biz saat 1-dən. Gedirik evə. 5-6 saat tutduğumuz bağlar bunlardır. Düz indi, burada biraz axır-axıra zəiflədi. Babın sabit qarışımı tutdu, balıqlardır. Qeyb bu torun içindəki. Allah, sabitin tuttu bağlardı. Sabit, ne sabit 20 tane var da. Olmaz, az olmaz. Ha, şimdi evde sahip, belki diyersin. Ha, bu da benim tuttuğum balıklardı. Buydu o. Bu da benim tuttuğum balıklar. Ha, o yüngülden. Bu da benim tuttuğum balıklardı. Harısım, mendelelehi, kilolar. Az olmaz. Evde sayın. Tekrar atarım. Abi o ne köpükte kaldı mı sana? Evet, ben çocuğum sen. Yüngül köpüklerden değil mi? Bandamın bazanak oldum ben hatta. Yığışak. İnşallah. Geri eve. Sabit. Ne nesiller aboneçiler? İnşallah abone olsunlar. Yorumlar yazsınlar. Ne hatırlayışı yazsınlar. Like etsinler. İnşallah karşıda şu kovu olacak. İnşallah. İnşallah. Abone olun için haberdar olasın. Geleceği yorum, böyle. Abone olun, bir de oradaki o zıngırov şarjı var. Onu basın ki ben video attığımda size SMS geldim ki video atmışım. Yeni videolarımız olanda. Sağ olun. Gelen görüşlere dek. İnşallah ben onlardan